Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambirin 18.00 olan Buraxılış Efirdədir. Studiyada Leyla Kübərovadım. Son 24 saat ərzində Gürcüstanda 18 pasiyent koronavirustan həlak oldu və 538 yeni yoluxma halı aşkar edildi. Paralel olaraq intensiv testlər davam edir. Son 24 saat ərzində ölkə daxilində 16808 test keçirildi. Bunun fonuna mövcud koronavirusun aşkarlanma göstəricisi 3,2%-dir. Bugün ölkədə aşkarlanan 538 yeni yoluxma halından 227-si Tbilisi-də, 25-i Acaristanda, 83-ü İmereti-də, 35-i Kvemo kartlidə, 44-ü Şida kartlidə qeyd alındı. Digər hallar isə bölgələr üzrə bölünür. Restoran biznesi şənbə günü elan etdiyi aksiyanı ləğv edir və 15 fevraldan etibarən açılmağa hazır olduğunu söyləyir. Bununla yanaşı növbəti addımların hökumət tərəfindən atılacağını və yaxın zamanlarda sektorun tam açılacağı təqdirdə etirazın 6 fevral əvəzinə daha gec keçiriləcəyi qeyd olunur. Hələ də 200 larlik təzminat üçün Maliyyə Nazirliyinin gəlirlə xidmətinə müraciətlər davam edir. Bugünə qədər agentliyin məlumat bazasında artıq 4800 müraciət qeyd alınıb. İşə götürənlər bu ay 22 fevral tarixinə qədər müraciət edə bilərlər. İşə götürənlər 2020-ci ilin yanvarından 2021-ci ilin noyabrına kimi hər 2 ay və ya daha çox müddətdə hər ayın 20-sində, 2020-ci ilin dekabrından 2021-ci ilin fevralına dək 6 ay müddət işləyən şəxslərin siyasını təqdim etməlidirlər. İşğal rejiminin daha bir qanunsuz qərarı, işğal olunmuş Çıxınvali məhkəməsi qanunsuz olaraq həbs olunan Zaza Qaxıladzəni 12 il 6 ay həbs cəzasına məhkum etdi. De facto hökuməti sərhədləri pozmaqla yanaşı, Zaza Qaxıladzəni hərbi qulluqçunun canını almağa və qətlə yetirməyə çalışmaqla günahlandırır. Gürcüstan Xarici İşlər Nazirliyi işğal rejiminin qərarından narahatdır. Agentliyin fikrincə bu qanunsuz qərar Rusiyanın dağıdıcı planlarının əsl ifadəsidir. Hökumət əlindəki bütün diplomatik və hüquqi berketləri işə salmağı planlaşdırır. Niqameliya bugün girov şərtlərinə əməl edilməməsi nəticələri barədə xəbərdarlıqla bağlı prokurorluqda gözlənilir. İstintaq orqanı Milli Hərəkat sədrinə girov ödəməsi üçün bir həftə əlavə vaxt verdi. Girov və ya ona bərabər tutulan əmlak girovunun ödənilməməsi halında prokurorluq onun saxlanılması üçün məhkəmə müraciət edəcək. Prokurorluğun qərarı ilə Meliyanın özünün mövqeyi necədir? Milli Hərəkat liderinin dediyinə görə o girovu ödəməyəcək. Parlament seçki islahatı üzərində işə başlayır. Bu, Ali Qolisaşvili və Levan İoselyaninin qanunverici orqana daxil olması üçün ilkin şərt olan razılaşmadır. Qanunverici orqan yaxın günlərdə seçki islahatı üzrə işçi qrupu formalaşdırmağa başlayacaq. Plana görə seçki islahatı 1 mart tarixinə qədər qanun layihəsinə çevrilməlidir. Sənəd gələcək. Parlament proporsional seçkilər üçün bariyerlərin endirilməsini, seçki rəhbərliyini yeni qaydalarla təmin etməyi, Saqrebulo seçki qaydalarının dəyişdirilməsi və səs vermə prosedurlarının təkmilləşdirilməsi nəzərdə tutur. Parlament dəyişiklikləri keçirmək üçün kifayət qədər səsə sahibdir, lakin müqavilənin əsas məqamlarından biri seçki bariyerinin endirilməsi üçün konstitusiya çoxluğu və ya ən azı 113 səs tələb olunur ki, bu da müxalifətin parlamentə daxil olması olmadan mümkün olmayacaq. Hakim komanda müxalifəti yalan danışmaqda günahlandırır. Mamqam Dinaraca parlament seçkiləri ilə əlaqədar müvəqqəti istintaq komissiyası yaradılması ilə bağlı xüsusi bəyanat verdi və müxalifətə konkret suallar verdi. Dedi ki, müxalifət nəzəri olaraq da fərziyyələri doğru olsaydı nə baş verməli idi? Sualına cavab verməlidir. Müvəqqəti istintaq komissiyasının yaradılması barədə qərar artıq Gürcüstan parlamentinə qeyd alınıb. ABŞ dövlət katibi Antony Blinken ilə Rusiyanın xarici işlər naziri Sergey Lavrov arasında telefon danışığı zamanı dövlət katibinin müzakirə etdiyi mövzulardan biri də Rusiyanın Gürcüstan və Ukraynaya qarşı tətbiq etdiyi hərbi təcavüz idi. Bu barədə dövlət departamentinin bəyanatında deyilir. Eyni zamanda tərəflərin yeni start müqaviləsini və Rusiyanın tam nüvə silahlarına və Çindən artan təhlükəyə diqqət yetirəcək silahlanmaya yeni nəzarətin edilməsi məsələsini müzakirə etdikləri qeyd olunur. Departamentdən verilən məlumata görə dövlət katibi Prezident Bidenin ABŞ vətəndaşlarını qorumaq və Rusiyanın həm ABŞ-a, həm də müttəfiqlərinə ziyan vuran hərəkətlərinə cavab olaraq ABŞ-ın maraqlarını qorumaq üçün qətiyyətlə hərəkət etmək qərarını təsdiqlədi.
İsveç Xarici İşlər Naziri Atətin sədri kimi Moskvaya səfəri zamanı Rusiyalı həmkarı ilə görüşündə Gürcüstan məsələsini müzakirə etdi. İsveç Xarici İşlər Naziri bu barədə məlumatı video müraciətinə yayımladı və İsveçin Atətin sədri olaraq Gürcüstanın ərazi bütövlüyü və suverenliyini qətiyyətlə dəstəkləməyə davam etdiyini söylədi İsveç Xarici İşlər Naziri. Regional tur çərçivəsinə yaxın gələcəkdə Gürcüstana səfər edəcək. İlkin razılaşma əsasına qruplaşma tərəfindən külli miqdarda narkotik vasitənin qanunsuz olaraq alınması, saxlanılması və satılması Gürcüstana qanunsuz gətirildiyi üçün bir İran vətəndaşı saxlanılıb. Araşdırma zamanı Tbilisi yaşayan İran vətəndaşının narkotik maddələr satdığı məlum olub. Polis təqsirləndirilən şəxsən metadon narkotik vasitəsi olan 195 əbin satın alınması gizli bir video, audio yazı olaraq qeyd edib. İstintak həmçinin təqsirləndirilən şəxsin Gürcüstana külli miqdarda metadon idxal etməyə planlaşdırdığını aşkarladı. Tbilisi İqtisadi Zonasının yaxınlığında MD-yə məxsus bir yük maşınının qoşqusuna baxış zamanı MD-yə məxsus yük duz torbaları yoxlanarkən, hüquq mühafizə orqanları xüsusilə çoxlu miqdarda metadon dərmanının 1171 həbini ələ keçirdi. Cinayətlə bağlı istintak davam edir. Bu siz 18.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 20.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.